Etibar Pirverdiyev Azərenerji sədri vəzifəsindən azad olunub. Bu haqda Azərtac məlumat yayıb. Məlumatda deyilir, Azərbaycan Respublikası Konstitusiyasının 109-cu maddəsinin 32-ci bəndini rəhbər tutaraq qərarə alıram. Etibar Sinabdin oğlu Pirverdiyev Azərenerji Açıq Səhmdar Cəmiyyətinin prezidenti vəzifəsindən azad edilsin. İlham Əliyev, Azərbaycan Respublikasının prezidenti, Bakı şəhəri, 4 sentyabr 2018-ci il. İlham Əliyevin bu qərarına jurnalist Qənimət Zahid öz Facebook profili vasitəsilə münasibət bildirib. O deyib, enerji krizindən dərhal sonra bu proqnozu vermişdim ki, etibarın pulunu alıb atacaqlar bayıra və yerinə də Baba Rzaevi qoyacaqlar.